Avqustun 4-də Azərbaycan Respublikasının prezidenti İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Bakının Yasamal rayonunda salınacaq meşəttipli yeni parkda görüləcək işlərlə tanış olublar. Prezident və birinci xanıma meşəttipli yeni parkda yaradılacaq şərait barədə Bakı şəhəri icra hakimiyyətinin başçısı Eldar Əzizov məlumat verib. Meşə zonası parkın ərazisinin demək olar ki 70%-ni əhatə edəcək. Bundan əlavə uşaq meydançası, fitnes və kafe zonalarda təşkil ediləcək. Parka 6 giriş nəzərdə tutulub və əsas girişin qarşısında avtot dayanacaq təşkil ediləcək. Eyni zamanda parkın ərazisində kiçik memarlıq formalarından istifadə etmək üçün memarlar tərəfindən bəzi təkliflər hazırlanır. Yaxınlıqdakı çoxmərtəbəli binanın sakinləri mənzil lərin heyvanlarından dövlət başçısını və xanımını salamlayıblar. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva yeni parkda görüləcək işlərlə bağlı tapşırıq və göstərişlərini veriblər.